Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Mərhum əməkdar artist Aygün Bəylərin ailəsi TikToker Ləman Vəliyeva ilə bağlı polisə şikayət edib. Buna səbəb TikTokerin xanəndə ilə bağlı qeyri-etik ifadə səsləndirməsi olub. O, canlı yayında mərhum sənətçini təhqir edib, Aygün Bəylərin ailəsi onun rəsmi Instagram hesabında məsələyə münasibət bildirib və Daxili İşlər Nazirinə müraciət edib, Aygün Bəyləri hansısa TikToker təhqir edir. Cənab Nazir Vilayət Eyvazov, xahiş edirəm, məsələ nəzarətə alınsın. Məlumat üçün qeyd edək ki, Ləman canlı yayında biri var, Aygün Kazımovaya udursan, biri də var Aygün Bəylərə udursan dedikdən sonra nalayiq ifadə səsləndirib.